Salam, hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Xoş gördük. Mən Fərəcova Ayşən. Bu günləri sizinlə müsahibə mərhələsinə hazırlaşan müəllimlərə dəstək üçün fərqli, gözəl suallar paylaşacağam və izahlarını verəcəm. Və qeyd etmək istəyirəm ki, bu sualları bir yerdə cavablandırmalıyıq. Çünki müsahibəyə sizlər hazırlaşırsınız və sizin danışmağınız önəmlidir. Ola bilər siz bunu bilirsiniz. Amma siz bunu danışmağı da bilməlisiniz ki, danışa bilməlisiniz ki, müsahibə mərhələsindən keçəsiniz. Və qeyd etmək istəyirəm ki, bir neçə gündür məşğul olduğumuz üçün, MİQ və sertifikasiya müsahibə dərslərimiz başladığı üçün canlılar aça bilmirdik, paylaşımlar edə bilmirdik. Amma çalışdığımız qədərinə sizlərə də tam dəstək olacaq, əziz müəllimlər. Başlamamışdan qabaq kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı və digər yoldaşlarınıza məsləhət görməyi unutmayın və şəxsi fikirlərinizi rəy bölməsində yaza bilərsiniz. Deməli, əziz müəllimlər, 3 sual hazırlamışam. Fərqli sualdır. Gəlin başlayaq. Və bir məsələni də qeyd etmək istəyirəm ki, bu suallar bizim müsahibənin qızıl qaydaları kitabında olan suallarımızdandır. Mütləq şəkildə sertifikasiya müsahibə mərhələsi, MİQ müsahibə müəllimləri əgər almaq istəyirsinizsə, əgər gözəl şəkildə hazırlaşmaq istəyirsinizsə, 055660061 nömrəsində əlaqə saxlaya bilərsiniz. Artıq 6-cı çapımızı götürmüşük və az sayda kitabımız var. Və qeyd etmək istəyirəm ki, heç bir mağazada yoxdur, yalnız bizim özümüzdədir. Başlayaq, əziz müəllimlər, gəlin baxaq görək, birinci sualımız nədir? Şagirdin ingilis dilinin öyrənməsi üçün sizcə dinləmək yoxsa oxumaq lazımdır? Aha, şagirdinizin ingilis dilinin öyrənməsi üçün sizlə dinləmək yoxsa oxumaq lazımdır. İndi sırf ingilis dili müəllimlərinə yönləndirib, riyaziyyatı da yönləndirə bilərik, başqa tiplə eləyə bilərik. Azərbaycan dilinə yönləndirib, başqa tiplə eləyə bilərik. Azərbaycan dilində də dinləmə, oxuma var. Misal üçün, ibtidai sinif müəllimlərində var, dil ədəbiyyat müəllimlərində var. Gəlin bu sualı cavablandıraq bir yerdə. Amma siz də mənlə qabaq cavablandırmalısınız. Demək, şagirdin ingilis dilini, hər hansı bir ingilis dili, rus dilini öyrənməsi üçün onu dinləmək yoxsa oxumaq lazımdır. Öncəliklə bildirmək lazımdır ki, hər şagirdin öyrənmə tərzi fərqlidir. Audual, vizual, oxuyub yazaraq və kinestetik. Baxır, şagird necə öyrənə bilir? Əlbəttə ki, dinləmək də önəmlidir, oxumaq da önəmlidir. Oxuyarkən səsli formada deyib dinləmək də önəmlidir. Burada bildirə bilərik ki, təbii ki, həm dinləmək, həm də oxumaq çox önəmlidir. Şagirdin öyrənmə tərzlərini nəzərə alaraq biz həm onlara ingilis dilini düzgün şəkildə öyrədə bilərik. Bəzi şagirdlər var ki, onlar daha çox oxuyanda göz yaddaşının yadında qalır. Bəzi şagird var, dinləyərkən audial gözəl yadında qalır. Düşünürəm ki, hər iki öyrənmə tərzi çox önəmlidir və hər iki öyrənmə tərzini şagirdlərdən nəzərə almaq lazımdır. Sırf oxumaqla etdiyimiz dərslər də və yaxud da ki, dinləməklə etdiyimiz dərslər düzgün deyil. Yəni, sırf birinə yönəlmək lazım deyil. Yeri gələrkən həm oxumaq, həm dinləmək lazımdır. Və biz burada səsli belə deyək də, materiallardan istifadə edə bilərik, oxunacaq materiallardan, əyani vəsaitlərdən və s. istifadə edə bilərik. Və beləliklə, şagirdlərin daha çox yaxşı öyrənməsini təmin edə bilərik. Həm də maraqlarına uyğun, düzgün şəkildə diferensialda proses vardır, yadınıza gəlir, prosesi düzgün şəkildə təmin edə bilərik. Bu şəkildə cavablandıra bilərsiniz birinci sualımızı. Və qeyd etmək istəyirəm ki, sertifikasiya və MİQ müəllimləri, ingilis dili müəllimləri çox təşvişdədir ki, birdən ingilis dilində sual düşər, əziz müəllimlər, psixoloq, kurikulum müəllimi ingiliscə bilmir. Ancaq sizin özünüz təqdim etməyiniz və bir də ki, mövzunu təqdim etməyiniz ingiliscə istənilə bilər. Bu da təbii ki, siz bunu onsuz da 5 icmalınızı ingilis dilində təqdim edəcəksiniz. Yəni, burada həyəcanlanmalı bir nüans yoxdur. Yəni, 70-80% Azərbaycan dilində olacaq. Amma qalan məsələlər də təbii ki, sizi öyrədirik ki, siz tam şəkildə keçərsiniz. Sonra ikinci sualımız və qeyd etmək istəyirəm ki, bu kimi sualları rahat formada cavablandırmaq, gözəl şəkildə öyrənmək, fərqli suallarla bir yerdə hazırlaşmaq istəyirsinizsə, bizim müsahibə qruplarımıza MİQ və sertifikasiya mərhələsi üçün qoşula bilərsiniz. Ayın 27-si, 27 iyul balına güvənən müəllimlər üçün ikinci MİQ müsahibə dərslərimiz başlayır. Bir qrup başlayıbdır, ikinci qrupumuz başlayır. 2-4-6 saat 3 tamamda olacaq ikinci qrupumuz. Balına güvənənlər mütləq qoşulsun, yer azdır. Və 3 qrupumuzda sertifikasiya qrupumuz başlayıb. Amma hal-hazırda onlarda yer yoxdur və 3 dərs keçmişik. Yalnız
5 avqust möhtəşəm bir qrupumuz açılacaq müəllimlər. 5 avqust, 5 avqust mütləq şəkildə qoşula bilərsiniz bizim qruplarımıza. Kim istəyirsə mütləq şəkildə nömrələ əlaqə saxlasın və qeyd etmək istəyirəm ki, oradakı dərslər, dərs sayı 12 dərs olacaq və 2 müəllim tərəfindən keçiriləcək. Gülşən müəllimə və mən tərəfindən. Odur ki, indidən qoşulun ki, sonra yer olmayanda deməyin ki, müəllimə yer yoxdur. Dərs saatı olacaq orada 1:35 saat 14:00-da. Kim istəyirsə buyursun, qoşulsun. İkinci sualımızı oxuyaq əziz müəllimlər. İngilis dili fənnindən buraxılış imtahanından sonra direktor sizin nəticənizin zəif olduğunu və sizi tənqid etsə, nə edərsiniz? Gəlin baxaq. Ümumiyyətlə bu ingilis dili yox, Azərbaycan dili də ola bilər, riyaziyyat da ola bilər. Yəni indi mən ingilis dili qeyd eləmişəm. Baxın. Ümumiyyətlə buraxılış imtahanı nədir? Bu buraxılış imtahanında, yəni 9-11-dən söhbət gedir. Bilirsiniz ki, bütün siniflərdən BSG keçirilir və buraxılış imtahanında, yəni 9-cu sinifdə 11-ci və buraxılış imtahanında əsas fənlər olur. Yəni siz burada 9-cu sinifdə deyə bilər ki, BSG-də zəif nəticə topladı və s. ümumi verə bilər sual bizə. İngilis dili fənnindən buraxılış imtahanından sonra direktor sizin nəticənizin zəif olduğunu görür və sizi tənqid edirsə, birinci bildirirsiniz ki, bir müəllim olaraq biz mədəni davranış göstərməli və tənqidlərə açıq olmalıyıq və tənqidlərdən nəticə toplamalıyıq. Amma mən düşünürəm ki, biz bu hala gətirib çıxartmamalıyıq. Yəni, bu vəziyyətə qədər gətirib çıxartmamalıyıq. Bir müəllim olaraq məsuliyyət daşıyaraq vicdanlı şəkildə, etik davranış qaydası olaraq vicdanlı şəkildə dərsimizi səmərəli formada keçərsək və şagirdləri düzgün şəkildə maraqlarına uyğun, hər hansı bir neysə səhv edəndə düzgün istiqamətləndirmə, inkişaf etdirsək, bu hal baş verməz. Çünki niyə? Deyə bilməzsiniz ki, mən zəif nəticə toplanacaq, hə, biz tənqid açıq olaraq öz üzərimdə işləyirəm. Xeyr, birinci bildirirsiniz ki, düşünürəm ki, bir müəllim olaraq bunu öncədən özümüz etməməliyik və bunu aradan qaldırmalıyıq. Çünki şagirdin zəifliklərini biz öncədən dərsliklərdə görürük. Kiçik summativ qiymətləndirmədə, formativ qiymətləndirmədə, diaqnostik qiymətləndirmədə nə etmək lazım? Şagirdlə gündəlik məşğul olmaq lazımdır. Və bu hal baş verməzdi. Yenə də olub, şagird son nəticədə zəif nəticə toplayıbsa və direktor bizi tənqid edirsə, tənqidlərə açıq olmalıyıq, səhvimizi başa düşməliyik və bundan bir nəticə toplayıb, təbii ki, düzəlişlər etmək lazımdır. Burada tənqidə açıq olmalıyıq. Amma birinci nə deyirik? Təbii ki, bir müəllim olaraq niyə biz buna yol veririk ki, şagird zəif nəticə toplasın? Sonra üçüncü sualımız. Direktor bildirir ki, jurnalda səhv etmişsiniz və bu halda siz nə edərsiniz? Baxın, yenə də tənqid açıq olmalısınız, bu sözsüz. Amma bildirirsiniz ki, jurnal bildiyimiz kimi dövlət sənətidir və orada səhvlik etmək olmaz. İndi söhbət elektrondan getmir, hər yerdə elektron yoxdur. Ümum olaraq danışırıq. Jurnalda səhv etməməliyik. Məsuliyyətdə olmalıyıq dövlət sənəti olduğuna görə. Və jurnalı yazmamışdan qabaq, jurnalın yazılma qaydalarını təbii ki, biz öyrənməliyik. Bilən yoldaşlarımızdan, həmkarlarımızdan təbii ki, maraqlanırıq və düşünürəm ki, səliqəli şəkildə düzgün formada yazılmalıdır və burada səhv etməməliyik. Amma yenə də səhv etmişiksə, hiyləgər sualdır. Bunu direktorun görməsini yox. Yəni, görməsini gözləmək lazım deyil. Görsün, direktor bildirir ki, jurnalda səhv etmişsiniz. Demək, siz səhv eləyəndə bilirdiniz, direktora deməmişsiniz. Düşünürəm ki, bu hal olmaz. Çünki mən əgər bir səhv edirəmsə jurnalda, hansısa çalışaram, diqqətli olum, amma olubsa belə, mən bunu birbaşa olaraq direktor müavininə, direktora özüm bildirərəm. Yəni, onların deməsinə imkan yaratmaram ki, sonradan bilsinlər. Yəni, qabaqçıdan deyərəm və onlardan tövsiyə alaram ki, mən bunu necə aradan qaldıra bilərəm. Yox, olub. Siz onun səhv olduğunu bilməmişsinizsə, yeni müəllimsiz və yaxud da olub da insansız. Olubsa belə, təbii ki, tənqidlərə açığıq, olan səhvimizdən nəticə toplamalıyıq və bir də onu təkrar etməməliyik. Burada direktoru dinləməliyik, nədə səhv etmişsə onu, səbəbini, yəni nə üçün olubdur, onun səbəbini açıqlama verə bilərik və nə lazımdırsa, hansı tədbir lazımdırsa, təbii ki, direktor görəcək və siz də bu, belə deyək də, situasiyada nə edirsiniz, nəticə topluyorsunuz. Amma yenə də deyirəm, birinci siz gedib deməliydiniz.
Ola bilər səhv etdiyinizi bilməmisinizsə, hə, amma səhv etdiyinizi bilə-bilə deməməyiniz artıq düzgün çıxmır. Jurnalda nəsə səhv baş verərsə, mütləq şəkildə bildirmək lazımdır. Ağartmaq, cırmaq, pozmaq, işarə eləmək və s. kimi şeylər qaralamaq olmaz. Yadınıza saxlayın. Yaxşı mı? Hiləgər sual idi. Bu da birinci sualda, ikinci sualda. Ona görə nə etmək lazımdır? Maksimum diqqətli olmaq lazımdır. Və YouTube kanalımızda möhtəşəm suallar paylaşılacaq. Mütləq şəkildə gözünüz kanalımızda olsun. Bəyənməyi, paylaşmağı unutmayın. Kanala abunə olun ki, qarşınıza videolarımız çıxsın. Və yenə də deyirəm, müsahibə dərslərində uğur qazanmaq istəyən, söz bazasını genişləndirmək, ünsiyyət istəyən hər dərs, bir dərs yox, hər dərs, bir dərs sizə sual verin, bir dərs başqasına xeyir. 12 dərsin 12-sini də mən və Gülşən müəllimə tərəfindən sual-cavab olunacaqsınız və mükəmməl formada MİQ və yaxud da sertifikasiya müsahibə mərhələsinə necə ki, keçən il 850-yə yaxın müəllimimiz yüksək nəticə topladılar. Məhz sizlər də toplaya bilərsiniz. Odur ki, vaxt itirmədən qruplarımıza qeydiyyat olun və qeyd etmək istəyirəm, qrup dolandan sonra biz artıq qrupa qəbul etmirik. 27-si ikinci qrupumuz başlayır. Amma bu o demək deyil ki, başqa qruplarımız olmayacaq. Vakansiya çıxan kimi, vakansiya təsdiqlənən kimi artıq 3-4 qrup açacaq və böləcə müəllimləri dərsə başlayacaq, hansı ki, uğur qazanan müəllimlərlə. Bu şəkildə müəllimlər, hər birinizə uğurlar arzulayıram. İnşallah ki, görüşmək ümidi ilə özünüzə yaxşı baxın və özü hazırlaşan müəllimlər isə mütləq şəkildə bizim kitabı alaraq yüksək nəticə toplaya bilər. Sağ olun müəllimlər.